Əgər süni intellekt və tarixçi hər ikisinə bir mövzunun araşdırmasını versək və hər ikisi sonda fərqli bir nəticələrə gəlsə, hansına biz inanaq? Sualım hər ikinizədir. Süni intellekt onsa tarixçilərin yazdığı və zamanla internetdə paylaşılan datalara əsasən çıxardır. Ona görə və ümumiyyətlə bütün dataları nəzərdən götürür, çıxardır. Ona görə mənim fikrimcə indiki versiyada, çünki süni intellekt bu dəqiqə beta versiyasındadır. Beta versiya o deməkdir ki, tam hazır olmayan versiyadır. Tam hazır olmadan istənilən məsəl üçün texniki application'ı və sair buraxanda beta versiyası əvvəlcə buraxılır. Süni intellekt də betadadır. Tam inkişaf eləmiş bir master versiyasında deyil və bugünkü gündən danışırıqsa, mən tarixçiyə etibar eləyərdim. Süni intellekt mütəxəssisi Gələcəkdə kimi. Baxarıq. Gələcəkdə baxarıq. Bəli. Gələcəkdə baxarıq. Bilmək olmaz. Bilmək yəni. olmaz elə. Mən də eyni fikirdəyəm. Hal-hazırki vəziyyət elədir ki, tarixçiyə daha çox etibar etmək lazımdır. Amma mən düşünürəm ki, gələcəkdə bu dəyişə bilər. Yox, dəyişə bilməz. Yəni həm tarixçiyə etibar etmək olar, həm də süni intellektə. Yəni bu gələcəkdə mənim fikrimcə belə olacaq. Yəni buna doğru gedir.